Son illər paytaxtda icra edilən nəhəng abadlıq quruculuq işləri, inşa edilən göz oxşayan yeni tikililər Bakının simasını gündən günə gözəlləşdirir. Bu işə dövlət şirkətləri ilə yanaşı, özəl sektordakı şirkətlər də mühüm töhfələr verməkdədirlər. Müasir üslubda və dizaynda kombinə edilən brend mağazalar, butiklər, alış-veriş və ticarət mərkəzləri Bakının gözəlliyinə əlavə rəng qatır. Turistləri, eləcə də paytaxt sakinlərini məmnun edir. Məhz bunun nəticəsidir ki, ilk 5 ayda ötən ilə müqayisədə ölkəmizə 60%-dən çox turist gəlib. Lakin elə şirkətlər də var ki, paytaxtın gözəlliyi, müştəri məmnunluğu, şəhər sakinlərinin rahatlığı, yüksək zövq və keyfiyyətli xidmət onlar üçün arxa plandadır. Bura paytaxtın mərkəzi hissəsindən çox da uzaq olmayan Nəsimi rayonunun Ceyhun Səlimov küçəsi 7 ünvanındakı binanın zirzəmi qatında yerləşən Oba Marketdir. 2 otaqlı mənzilin cəmi 40 kvadrat metrlik rütubətli zirzəmisində özünə məskən salan marketin anbar yeri olmadığı üçün yükdaşıyan maşınlar bir qayda olaraq mağazaya gətirdikləri ərzaq yüklərini elə küçəyə atıb gedirlər. Müdiri ilə birlikdə cəmi 3 əməkdaşı olan marketin işçiləri də əlacsız qalıb gün ərzində həmin yükləri içəri daşımalı olurlar. Azərbaycanda marketlər şəbəkəsi çoxdur. Amma mağaza müdürünə həm kassirlik, həm fəhləlik, qadın satıcılarına isə fəhləliklə yanaşı xadimlik də etdirən şirkət son illərdə yox idi. Bu dırnaqarası yeniliyi Azərbaycanın Veysaloğlu şirkətlər qrupu gətirdi və onu məhz marketlər şəbəkəsində tətbiq etməyə başladı. Araşdırmalar göstərir ki, Veysaloğlunun uzun seçim prosesindən sonra Oba marketlər şəbəkəsinin işə cəlb etdiyi əməkdaşların böyük əksəriyyəti 23-30 yaşlı gənclər. Universiteti yenicə bitirən gənclər özlərinə münasib iş tapa bilmədikləri üçün Veysaloğlunun onları belə istismar etmələri ilə bağlaşmalı olurlar. Əmək qanunvericiliyində 8 saatlik iş qrafiki müəyyən edilsə də, Oba marketlər şəbəkəsində iş saati deyilən bir norma yoxdur. Məsələn, sözü gedən ünvandakı Oba market hətta günü 24 saatı belə fasiləsiz işləyir. Mağazanın arxa qapısı yaşayış binasının həyətinə açılır. Hər gün qalaq-qalaq tullantı məhsulları, xarab məhsullar o qapıdan bayıra atılır. Başqa sözlə, bina sakinləri belə antisanitariya və üfünət qoxuyan mənzərəni müşahidə etməyə bir növ məhkum ediliblər. Bu kimi faktların araşdırılması əlaqədə dövlət qurumlarının səlahiyyətindədir. Bizim isə bu sujətdə toxunduğumuz məsələ belə yararsız fəaliyyətlə paytaxtın panoramasını korlayan, sakinlərin, eləcə də şəhərimizin qonaqlarının zövqünə xələl gətirən belə neqativ halları işıqlandırmaqdır. Səlim Loğmanoğlu, Səs TV.